Zəlzələlərin tədqiqatı bürosunun məlumatına əsasən yerli vaxtla saat 17:50-də Pirqulu stansiyasından 44 kilometr cənubda Qobustan rayonu ərazisində zəlzələ qeydə alınıb. Bu barədə Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seysmoloji Xidmət Mərkəzinə istinadən xəbər veririk. Məlumata görə zəlzələ 3.6 magnitudada olub, yeraltı təkanların ucağı 5 kilometr dərinlikdə yerləşib. Bakının Xəzər rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Qala Pirallahı yolunda qeydə alınıb. Yüksək sürətlə hərəkət edən Kia markalı minik avtomobili evakuatora çırpılıb. Qəza nəticəsində minik avtomobilin qadın sürücüsü ağır xəsarət alıb. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş inspektoru polis mayoru Araz Əsgərli bildirib ki, hadisə yerinə Xəzər rayon polis idarəsinin əməkdaşları cəlb olunub, araşdırma aparılır.